Gəncədə terror törətməkdə təqsirləndirilən Yunis Səfərovun cinayət işi məhkəməyə göndərilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilir ki, Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət birgə istintaq əməliyyat qrupu tərəfindən cinayət işi üzrə çoxsaylı istintaq hərəkətləri aparılmaqla Yunis Səfərov da daxil olmaqla mütəşəkkil dəstənin 12 üzvü barəsində istintaq yekunlaşdırılıb. 5 dekabr 2019-cu il tarixində baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət təqib orqanlarından qaçıb ölkə hüdudlarından kənarda gizlənən 11 nəfər barəsində isə beynəlxalq axtarış elan olunmaqla barələrində zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir deyə açıqlamada qeyd olunub. Yusif Səfərov 2018-ci il iyunun 3-də Gəncə şəhərində radikal dini dairələri təmsil edən mütəşəkkil dəstə tərkibində icra hakimiyyətinin başçısı və polis əməkdaşlarına qarşı əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə təqsirləndirilir. Beynəlxalq təşkilatlar olan Lawyers of Lawyers, Freedom House, Human Rights Vəkillər Kollegiyasına müraciət edib. 4 beynəlxalq təşkilat Azərbaycan Vəkillər Kollegiyasının rəyasət heyətinə açıq məktub göndərərək vəkil hüquq müdafiəçisi Şəhla Hümbətova barəsində qəbul edilmiş intizam tədbirini pisləyib. Müraciəti imzalayanlar Vəkillər Kollegiyasına Hümbətovanın və əvvəllər əsasız olaraq lisensiyadan məhrum edilmiş digər vəkillərin lisensiyalarını bərpa etməyə çağırırlar. Repressiya və işgəncələr əleyhinə komitə Qutay Gülalıyevin sağlıq durumu ilə əlaqədar beynəlxalq hüquq müdafiə təşkilatlarına çağırış edib. Çağırışda deyilir, Repressiya və işgəncələr əleyhinə Azərbaycan Komitəsinin koordinatoru Qutay Gülalıyevin sizin köməyinizə ehtiyacı var. İstanbuldakı Amerika xəstəxanasının həkimləri onun həyatı üçün mübarizə aparır. Bir aydan çoxdur ki, müalicəyə vəsait ayıran Heydər Əliyev fondunun maliyyə dəstəyi sayəsində tibbi yardım göstərilir. Lakin dekabrın 10-undan fond Türkiyədə müalicənin maliyyələşdirilməsini dayandırır və müalicənin Azərbaycanda davam etdirilməsini təklif edib. Azərbaycanda bu müalicənin effektli ola biləcəyinə əmin deyilik. İxtisaslı müalicəni davam etdirmək üçün vəsait və beyin travması sayəsində aparıcı mütəxəssislərin məsləhəti lazımdır. Sizə müraciət edərək Oqtay Gülalıyevin müalicəsinin davam etməsi və həyatını xilas etmək üçün səyləri dəstəkləməyə çağırırıq. Sizin hüquq müdafiə həmrəyliyinizə ümid edirik deyə müraciətdə qeyd olunur. Müraciət 3 dildə ingilis, rus və Azərbaycan dilində hazırlanıb. Dünya Bankı Azərbaycan hökumətinə məşğulluğun dəstəklənməsi layihəsinin həyata keçirilməsi üçün 100 milyon dollar məbləğində kredit verəcək. Bu barədə bankın Azərbaycan nümayəndəliyinin rəhbəri Navid Hasan Naqvi məlumat verib. Onun sözlərinə görə layihə ilə bağlı danışıqlar praktik olaraq başa çatıb. Görüşlər keçirilib. Azərbaycan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri ilə bütün məsələlər müzakirə edilib. Yaxın zamanlarda kreditin təsdiq olunması gözlənilir. Dünya Bankının Direktorlar Şurası bu layihə üçün kreditin ayrılmasını 2020-ci ilin 1-ci rübündə təsdiqləyəcəyi planlaşdırılır. İqtisadçı Quba Dibadoğlu deyir ki, Dünya Bankının Azərbaycana bu vəsaiti ayırması onu göstərir ki, indiyədək işsizliyin aradan qaldırılması üçün ayrılmış dövlət vəsaiti səmərəli istifadə olunmuyub. Əslində bu onu göstərir ki, Azərbaycanda indiyə qədər məşğulluq proqramının icrası üçün ayrılmış dövlət vəsaitləri səmərəsiz istifadə olunubdur. Yəni bunun əyani nümunəsini biz Kaçmaz rayonunun icra hakimiyyətinin başçısı işindən kənarlaşdırılandan sonra Şəmsəddin Tanbabayevin ofisindən çıxan müvəqqəti işsizlər üçün kartların siyasında gördük və bəlli oldu ki, baxmayaraq hər il büdcədən də ki, məşğulluğun təminatına müvəqqəti işsizlik üçün iş yerlərinin açılmasına, milyonlarla vəsait ayrılmasına baxmayaraq bu gedib işsizlərə çatmır. Bunu elə demək olar ki, məmurlar mənimsəyirlər və eyni zamanda işsizliyin sığortası fondu üçün kifayət qədər ödənişli edilməsinə baxmayaraq bu günlər işsizliyin sığorta fondundan birbaşa işsizlər üçün müavinat xərcləri cüzi məbləğlərlə ifadə olunur. Hətta növbəti üçün işsizliyin sığorta fondunun gəlirləri 128 milyon manat olmasına baxmayaraq cəmi sonun 5 milyon manatı
işsizlərə müavinət şəklində veriləcək. İqtisadçının fikrincə, Dünya Bankının ayırdığı vəsait təyinatı üzrə istifadə olunacaq. Çünki pulun xərclənməsinə Dünya Bankının işçiləri özləri şəxsən nəzarət edəcək. Azərbaycanda düşünürəm ki, Dünya Bankının vəsaiti daha təyinatlı ola bilər, daha ünvanlı ola bilər və işsizlərin müəyyən mənada həm sığorta, həm də məşğulluq təminatı üçün rol oynaya bilər. Yəni, o baxımdan mən əksinə, mən fikirləşirəm ki, Dünya Bankının vəsaitinin üzərində həm də Dünya Bankının özünün bir nəzarət olacaq. Sadəcə burada narahat edici məqam ondan ibarətdir ki, adətən Dünya Bankı belə layihələri maliyyələşdirərkən çalışır ki, texniki işçiləri üçün də orada kifayət qədər yüksək əmək haqqları, yol xərcləri, səfər xərcləri, yaşayış xərcləri və digər belə deyək ki, birbaşa onların Azərbaycanda gəlməsi, fəaliyyət göstərməsi üçün xərclərin maliyyələşməsinə vəsait aparır. Yəni, bu son nəticədə yenə də həmin vəsaitin işsizə deyil, deyək ki, işsizə məsləhət verənə çatmasına səbəb olur. Yəni, mənim narahatçılığım əsasən bundandır, amma belə sizə deyim ki, həqiqətən də, yəni deyilənlərin təkzibidir bu, çünki indiyə qədər 2 milyondan çox iş yerlərinin açılmasına baxmayaraq, hələ kredit vəsaitləri hesabına da məşğulluğun təminatı üçün biz xaricdən dəstək alırıq və eyni zamanda düşünürəm ki, bu həm də onu göstərir ki, indiyə qədər ayrılmış vəsaitlər dövlət tərəfindən büdcədən maliyyələşən layihələr üzrə səmərəsiz istifadə olunubdur, korrupsiyanın yeminə çevrilibdir. Layihə Azərbaycan əhalisinin iş axtaran həssas qrupları, gənclər, qadınlar, məcburi köçkünlər, əlillər və təhsil səviyyəsi aşağı olan insanlar arasında məşğulluqla bağlı vəziyyətin yaxşılaşdırılmasına yönləndirilib. Layihə 3 komponentdən ibarət olacaq. Özünə məşğulluq proqramının əhatə dairəsi və səmərəliliyin artırılması, işlə təmin etmə xidmətlərinin həyata keçirilməsi üçün dövlət məşğulluq xidmətinin potensialının gücləndirilməsi, layihənin idarə edilməsi, monitorinq və qiymətləndirilməsi. ATƏT-in Minsk qrupu həmsədrləri ölkələrinin nümayəndə heyətlərinin başçıları Dağlıq Qarabağ münaqişəsinin dinç vasitələrlə nizamlanması ilə bağlı birgə bəyanat yayıblar. ATƏT-in Nazirlər Şurasının Blastislavadakı 26-cı görüş çərçivəsində Minsk qrupunun həmsədr ölkələrinin nümayəndə heyətinin başçıları birgə bəyanatda əvvəlki kimi Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə nizamlanmasında vasitəçilik missiyasına sadiq olduqlarını bildiriblər. Həmsədr ölkələrin nümayəndə heyətlərinin başçıları təmas xəttində zorakılığın aşağı səviyyəsini nisbətən müsbət qeyd ediblər və iyunda Vaşinqtonda keçirilən məsləhətləşmələr zamanı Xarici İşlər Nazirlərinin razılaşdırdığı kimi eskalisiya riskinin azalması üçün birbaşa əlaqələrdən tam istifadəyə görə tərəflərə təşəkkür ediblər. Vaşinqtonun İran üzrə xüsusi nümayəndəsi Barian Hawk dekabrın 5-də bildirib ki, İranda baş vermiş son etirazlarda öldürülənlərin sayı 1000-dən çoxdur. Hawk qeyri-müəyyən məlumatları əsas gətirib və ölü sayına dair möhtəbər sübut təqdim etməyib. İranda etirazlar noyabrın 15-də hökumət yanacağın qiymətini bahalaşdırandan dərhal sonra başlayıb. Bunun ardınca təhlükəsizlik qüvvələri etirazçıların sıxışdırılmasına başlayıb və ölkədə bir həftə ərzində internetin verilməsi dayandırılıb. İran hakimiyyət orqanları indiyədək etirazlarla bağlı ölü sayını açıqlamayıb. Amnesty International İnsan Haqları Təşkilatı dekabrın 2-də İran etirazları zamanı 208 nəfərin öldürüldüyünü elan edib, lakin İran hökuməti bu rəqəmi təkzib edib.